Salam, bugün sizinlə çox maraqlı bir tarixi mövzunu mənbələriniz əsasında dərinləməsinə araşdıracağıq. Yəni, İran əhalisinin əksəriyyəti necə oldu ki, Şiə məzhəbini qəbul etdi? Gəlin bu mürəkkəb prosesin əsas məqamlarına baxaq. Bəli, salam. Bu, həqiqətən də belə deyək, bir hökmdarın fərmanı ilə izah olunası bir şey deyil. Yəni, əsrlər çəkən bir prosesdir. Elədir. Siyasi oyunlar, sosial dəyişikliklər, dini təzyiqlər, köçlər, hər şey var işin içində. Gəlin lap əvvəldən Şiəliyin İranda ilk toxumlarının necə səpilməsindən başlayaq. Hər şey bildiyimiz kimi 632-ci ildə İslam Peyğəmbərinin vəfatından sonra başladı xilafət mübarizəsi. Bəli, Şiə-Sünni ayrılığının kökü oradadır. Şiələr Həzrəti Əlini dəstəkləyirdi. Sonra Əməvilər, Abbasilər dövründə Şiələrə təzyiqlər oldu və mənbələriniz deyir ki, çoxları siyasi mərkəzdən uzaqlaşdı, bəziləri İran torpaqlarına gəldi. Bu idi başlanğıc. Tamamilə. Və bu köçlər, yəni boşuna olmadı. Xüsusən 9-10-cu əsrlərdə, məsələn, Zeydilər, daha çox da Büveylilər kimi Şiə dövlətləri yarandı İranda. Hə, Büveylilər hətta Bağdadı tutmuşdular, deyəsən. Bəli, 945-də Abbasi xəlifəsi onların nəzarətində idi. Amma maraqlıdır ki, Şiə xəlifə təyin etmədilər. Yəqin ki, Sünni əhalidən çəkindilər. Hər halda bu dövrdə Şiəlik yayıldı, xüsusən Cənub-Qərbdə. Amma bu vəziyyət dəyişdi. Səhnəyə Səlcuqlular çıxdı. 1055 Toğrul bəy. Hə, Toğrul bəy Bağdadı aldı, Büveyllərə son qoydu. İran tamamilə Səlcuqların, yəni Sünni idarəçiliyin altına keçdi. Və Səlcuqlar Sünni kimliyini çox qabartdılar. Şiəliyin yayılması dayandı demək olar. Bəli, hətta əksinə Sünniliyə keçid sürətləndi. Bu vəziyyət Monqol işğalına 13-cü əsrə qədər beləcə davam etdi. Monqollar gələndə vəziyyət necə oldu? Onlar əvvəl müsəlman deyildilər axı. Düzdür, əvvəlcə neytral idilər məzhəblərə. Sonra İlxanlı hökmdarı Qazanxan müsəlman oldu 1295-də. Amma onun qardaşı Olcaytu, bax o maraqlı fiqurdur. Necə yəni? Olcaytu əvvəl Hənəfi, sonra Şafi oldu. Yəni biraz tərəddüd etdi. Amma sonra Şiəliyi qəbul etdi. Və hətta qısa müddətə rəsmi məzhəb elan etdi. Sikkələrdən ilk 3 xəlifənin adını çıxartdırdı. Deməli bir ara İran rəsmən Şiə oldu, Monqol dövründə. Qısa müddətə bəli. Amma Olcaytunun oğlu Əbu Səid Bahadır xan taxta çıxan kimi, yenidən Sünniliyə qayıtdı. Yəni Səfəvilər gələnə qədər İran əsasən Sünni qalırdı. Və nəhayət Səfəvilər, əsl dönüş nöqtəsi. Amma burada da maraqlı bir detal var mənbələrdə. Səfəviyyə təriqəti əslində Sünni təriqəti kimi yaranıb, Şeyx Səfəddin tərəfindən, 14-cü əsrdə. Tam olaraq. Təriqətin Şiəliyə yönəlməsi və siyasi gücə çevrilməsi Şeyx Cüneyd dövründə baş verdi. Onun Ağqoyunlu Uzun Həsənlə qohumluğu da əlbəttə çox kömək etdi. Necə qohumluğu idi o? Şeyx Cüneydin oğlu Heydər, Uzun Həsənin qızı Aləmşah bəyimlə evləndi. Bu, onların nüfuzunu və gücünü xeyli artırdı. Və bu Heydərin oğlu da Şah İsmail idi. 1501-ci ildə Ağqoyunluları məğlub edib Təbrizdə Səfəvi dövlətini qurdu və ilk işi? İlk və ən kəskin işi 12 imam şiəliyini dövlətin rəsmi məzhəbi elan etdi və hamısı üçün məcburi etdi. Amma o vaxt əhali, hətta Təbrizin özü belə əksəriyyət Sünni idi axı. Məsləhətçiləri yəqin ki, xəbərdarlıq edib? Ediblər, üsyan ola bilər deyiblər. Amma Şah İsmail çox qərarlı idi. Yəni güc tətbiq etməkdən çəkinmədi. Necə yəni? İtaət etməyənlər çox sərt cəzalandırılırdı, bəzən ölümlə. Nəticədə xalqın böyük hissəsi ən azı zahirən Şiəliyi qəbul etməyə məcbur oldu. Bəs Sünni alimlər? Çoxu qaçdı. Osmanlıya Özbək xanlığına sığındılar. Amma bir problem çıxdı ortaya. İranda bu yeni məzhəbi təbliğ edəcək, öyrədəcək kifayət qədər Şiə alimi yox idi. Bu da maraqlı məqamdır. Bəs necə həll etdilər bu problemi, alim qıtlığını? Məhz buna görə Şah İsmail və onun xələfləri xaricdən alimlər gətirməyə başladılar. Əsasən İraqdan, Suriyadan, Livanandan, yəni Şiələrin çox olduğu yerlərdən. Gəlmə alimlər. Bəli. Və zamanla bu alimlər daha mülayim üsullara keçdilər. Təkcə məcburiyyət yox, həm də maarifləndirmə, təbliğat. Şiəliyi daha sistemli şəkildə yaymağa başladılar. Xüsusən Şah Abbas dövründə, İsfahan paytaxt olanda, Məhəmməd Baqir Məclisi kimi yerli, güclü Şiə alimləri yetişdi. Deməli, proses tədricən dəyişdi.
gücdən daha çox təhsilə, təbliğata yönəldi. Bəli, məhz belə. Və bu uzunmüddətli səylər nəticəsində Səfəvilər süqut edəndə, yəni 18-ci əsrin ortalarında İranın böyük əksəriyyəti artıq şiə idi. Təxminən 2 əsrlik bir transformasiya. Beləliklə, gördüyünüz kimi, sizinlə bu mənbələri araşdıranda aydın olur ki, İranın şiələşməsi çoxqatlı bir prosesdir. Siyasi iradə, hərbi güc, məcburiyyət, amma sonra həm də təbliğat, alimlərin rolu, xarici təsirlər, hamısı bir yerdə. Tamamilə doğrudur. Səfəvilərin o kəskin başlanğıcı və sonraki daha sistemli, maarifləndirici fəaliyyət birləşərək bugünkü vəziyyəti formalaşdırıb. Amma bütün bu məlumatlardan sonra, yəni mənbələri oxuduqdan sonra ağla bir sual gəlir. Buyurun. Əsrlər əvvəl baş verən bu dərin dini, mədəni dəyişiklik müasir İran cəmiyyətinin formalaşmasına və onun bugünkü regional, hətta qlobal mövqeyinə görəsən necə təsir göstərməyə davam edir? Bax, bu həqiqətən də üzərində düşünməyə dəyər bir sualdır.